Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Rusiya Müdafiə Nazirliyi martın 20-sindən 21-inə keçən gecə Kiyevdə ticarət mərkəzini atəşə tutması ilə bağlı açıqlama yayıb. Nazirlikdən verilən açıqlamada deyilir ki, Ukraynanın paytaxtında hava zərbələri ilə dağıdılan ticarət mərkəzi raket ambarı kimi istifadə edilib. Bu səbəbdən də həmin ticarət mərkəzi avia zərbələrə məruz qalıb. Məlumata görə paytaxtın Podolsk rayonunda yerləşən mərkəzin parklama yerində avtomobillər və binanın 3-cü və 4-cü mərtəbələri yanıb. Hadisə nəticəsində isə 8 nəfər həlak olub. Bu arada Rusiya Müdafiə Nazirliyi hadisənin video görüntülərini yayıb. Rusiya Müdafiə Nazirliyi Ukraynanın hərbi itkiləri barədə məlumat verib. Nazirliyin nümayəndəsi general-mayor Igor Konishenkov deyib ki, gün ərzində operativ, taktiki və hərbi aviasiya Ukraynanın 137 hərbi obyektini vurub. Onların arasında 6 komanda idarə etmə mərkəzi və rabitə mərkəzi, 2 reaktiv yaylım atəş sistemi qurğusu, 1 zenit raket kompleksi, 8 raket artilleriya silahları və sursatları ambarı eləcə də 101 hərbi texnikanın saxlanıldığı yer olub. Ukrayna Xarici İşlər Nazirliyinin rəsmi Twitter səhifəsində növbəti paylaşım edilib. Paylaşımda Nazirlik növbəti dəfə NATO-ya müraciət edib. Paylaşılmış tweetdə bu sözlər yazılıb. Stat, Putin göstərdi ki, o regional və qlobal təhlükəsizliyi təhdid etməyə hazırdır. Onun yaratdığı risk heç bir məhdudiyyət tanımır. Dayanmasa, növbəti zərbəni hara vuracağı bilinmir. Biz NATO ölkələrindən səmanı bağlamağa kömək etmələrini xahiş edirik. Statın sonu. Ötən gün Ukrayna Prezidenti Vladimir Zelenski yerli telekanallardan birinə müsahibə verib. O, Ukraynanın təhlükəsizliyinə zəmanət qarşılığında NATO-ya üzv olmamaq öhdəliyini müzakirə etməyə hazır olduğunu deyib. Prezident bildirib ki, bu hamı üçün kompromisdir. NATO ilə münasibətlərimizdə bizimlə nə edəcəyimizi bilməyən Qərb üçün, təhlükəsizlik zəmanəti istəyən Ukrayna üçün də. Eyni zamanda NATO-nun daha da genişlənməsini istəməyən Rusiya üçün də kompromisdir deyə Zelenski bildirib. O, eyni zamanda yenidən Prezident Vladimir Putinə çağırış edib və bildirib ki, Putinlə görüşməyəcəyi təqdirdə Rusiyanın müharibəni dayandırmaq istəyib istəmədiyini anlamaq mümkün olmayacaq. Daha sonra Vladimir Zelenski deyib ki, Kiyev atəşkəsdən və təhlükəsizlik zəmanəti ilə bağlı addımlardan sonra Rusiya pərəst separatçıları nəzarətində olan Kırımın və Donbasın statusunun müzakirəsinə də hazırdır. Ukrayna Müdafiə Nazirliyinin yaydığı məlumata görə Rusiya ordusunun polkovniki əsir alınıb. Ukrayna Silahlı Qüvvələrinin 128-ci əlahiddə dağ hücum briqadasının hərbiçiləri Rusiya ordusunun 47.084 sayılı hərbi hissəsinin informasiya-psixoloji əks tədbir qrupunun rəhbəri polkovnik leytinant Aleksandr Aligoviç Kaşilini əsir alıblar. Tıx əsir alınan polkovnik leytinantın fotoları da internetdə tirajlanıb. Rusiya müxalifət lideri Aleksey Navalniyə hökm oxunub. Məhkəmənin hökmünə əsasən o 9 il müddətinə azadlıqdan məhrum edilib. Rusiya mətbuatı yazır ki, Aleksey Navalni dələduzluqda məhkəməni təhqir etməkdə ittiham olunurdu. Putinin ən güclü rəqibi hesab edilir. Ermənistanın İstintaq Komitəsi 2020-ci il 44 günlük Qarabağ müharibəsində həlak olan və itkin düşən hərbiçilər haqda məlumat təqdim edib. Komitənin ən son məlumatına əsasən müharibə nəticəsində həlak olanların sayı 3822 nəfərdir. İtkin düşən hərbiçilərin sayı isə 187 nəfərdir. Lakin bu rəqəmlərə baxmayaraq Ermənistanın ictimai qurumları bu rəqəmlərin həqiqət əks etdirmədiyini, ölənlərin sayının açıqlanandan qat-qat çox olduğunu iddia edirlər.
Ötən gün içində baş vermiş təyyarə qəzası ilə bağlı bəzi təfərrüatlar ortaya çıxıb. Mütəxəssislər düşünür ki, hündürlüyün itirilməsi ilə G qüvvəsi ekipajı sıradan çıxarıb və pilotlar huşlarını itiriblər. Onlar deyirlər ki, 10-20 saniyə arasında pilotlardan biri və ya hər ikisi özünə gələrək təyyarəni qəzadan xilas etməyə çalışmış ola bilər. Məlumatlara görə təyyarə düşmə anında təxminən 10 saniyə dayanıb və qısa müddətdə yenidən yuxarı qalxıb. Daha sonra isə sürətlə enməyə davam edib və burunu aşağı istiqamətdə dağa çırpılıb. Elə təyyarənin bu cür qəza enişi etməsi də böyük çaşqınlığa və təəccüblərə səbəb olub. Məlumatlara görə təyyarə çox qısa müddətdə 30 min funtdan çox aşağı inib. Qəza nəticəsində bütün ekipaj üzvü və təyyarədə olan 133 sərnişinin öldüyü deyilir. Lakin hələ də axtarışlar davam edir. Mütəxəssislər qəzanın səbəbini öyrənmək üçün qara qutunu axtarırlar. Bu arada Çin aviyaşirkətinə məxsus olan bütün Boeing 737 təyyarələrinin istismarı dayandırılıb. Və sonda martın 23-nə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Havanın temperaturu Abşeronda gecə 1-3, gündüz 6-8, Bakıda gecə 1-3, gündüz 6-8 dərəcə isti olacaq. Atmosfer təzyiqi 776 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycan rayonlarında sabah hava şəraiti yağıntılı olacaq. Bəzi yerlərdə qar yağacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 1 dərəcə, şaxtadan 4 dərəcəyə dək isti, gündüz 6-10 dərəcə isti. Dağlarda gecə 7-12 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.